Zəngin Azərbaycan mətbəxinin dünyada tanıdılması üçün müxtəlif işlər görülür. Görəsən, region sakinləri xörəklərimizin təbliğindən razıdırlar? Bəs onlar özləri hansı yeməklərin tanıdılmasını istəyirlər? Bizim milli kulinariyamız çox zəngindir, bu məlumdur. Bütün, deyərim, xarici ölkələrə çoxdan məlumdur. Qədim milli adət-ənəmiz var, milli xörəklərimiz var. Mənə elə gəlir ki, təbliğ olunur, müəyyən qədər təbliğ olunur, amma o qədər də mənə elə gəlir ki, yox. Yetərincə qədər yox. Düşünməyə dəyər ki, yəni belə məsələn beynəlxalq tədbirlərdə mütləq hansı ki oldu da ötən il bizim məsələn bizim ölkəmizdə oldu Milli Avropa oyunları. Məsələn elə bir oyunlarda, elə bir tədbirlərdə mütləq lazımdır ki, bizim milli xörəklərimiz, milli adət-ənənələrimiz Milli kulinariyamız təbliğ olunsun. Elə bir adətlər olar, elə bir tədbirlər olar ki, yəni onu daha artıq daha yüksək səviyyədə təqdim eləmək olar. Bizim milli yeməklərimizin hamısı demək olar ki, gözəldir. Onun doğğası, qutabı, plov, dolma, sincan plov, plovlarımız cürbəcürdür, nə bilim, dolmalar da cürbəcürdür. Mən hazırda yadıma düşmür, ağlıma gəlmir, amma ağlıma nə gəlirsə elə o onlar məsələn təqdim olunursa, onlar məsələn onlar daha yüksək səviyyədə təqdim oluna bilirsə elə o özü də az deyil. Kebablarımız var, cürbəcür. Bizdə çığırtma var, toyuq çığırtması, ev toyuğu çox bişiririk biz. Hə. Bir də xəmir xörəkləri, aş çox bişiririk bayramlarda həmişə. Aş bişiririk, yarpaq dolması. Ən əsası bizdə ev toyuğunu çığırtma edirik. Onu bişiririk. Zeytun yağına istifadə edirik, bişiririk. Qədimi yeməklərində biz məsələn uşaqlarımıza saxlamışıq. Ancaq sütlü xörəklərlə, məsələn siyıq bişirmişik, manla bişirmişik, fini bişirmişik. Sonra edib də xəşildi, belə qədim olar da. Uşaqlarımız da sağlamır. Ancaq indi görürsən ki, nə qədər olsa da çox yemək canlısı əksəriyyəti xəstədir də, uşaqlardır, görsən xəstədir. Biz istəyirik ki, qədimidən, əvvəldən olan yeməklər indi bərpa olunsun, hamısı tanısın. Turist gəlir, kim gəlir toylarda, ləb evdə də, onları bişirsələr daha yaxşı olar. Bizim Azərbaycan milli mətbəx kulinariyası, yəni dünyada lazımıza təqdim olunmur. Yəni tam desək ki, tam təqdim olunur, xeyr. Çünki bizim elə milli mətbəxlərin xörəklərimiz, yeməklərimiz var ki, onlar həqiqətən də bu dəqiqə dünyada yeyilir, sevilən mətbəxdir. Çünki mən deyə bilərəm ki, bəlkə də dünyada ən ləziz, ən tamlı mətbəx Azərbaycan mətbəxidir. Sadəcə olaraq yeyilir, amma çox təəssüflər olsun ki, bir çox yerlərdə o bizim o bədxax qonşularımız ermənilər tərəfindən özəlləşdirilmiş, öz adlarına çıxmış şəkildə təbliğ olunur. Mən istəyərdim ki, necə lazımdır, o cürə təqdim olsa daha yaxşı olar. Bizim ən çox Cənub bölgəsində məxsus olan təbii ki, bizim çox ləvəngimiz var, bir çox yəni, çeşiddə olan yeməklərimiz, sıyırdaq deyirlər, ondan var, nə bilim, bir çox, nə bilim, saymaqla qutarası deyil. Məncə bizim Azərbaycanın hər bölgəsində məxsus olan özünün çeşiddi yeməklər var, bu hamısı gözəldir. Məncə milli yeməklərimiz təbliğ olunur, yəni turistlər gələndə Azərbaycana onlar bizim yəni menyulardan istifadə edə bilirlər və çox bəyənirlər. Amma mən istəyərdim ki, necə ki Türkiyə mətbəxi ya hansısa bir xarici mətbəx, yəni Azərbaycanda elə restoranları var ki, orada ancaq məsələn türk menyusudur. İstəyərdim ki, bu eləcə də xaricdə olsun ki, yəni orada həmin restoranda ancaq Azərbaycan menyusu olsun ki, turistlər daha çox, yəni bizim mətbəxlə tanış olsunlar və daha çox bütün bizim yeməklərimizi bilsinlər. Mən özüm Lənkəran bölgəsindən olduğuma görə istəyərdim ki, bizim yeməklərimizdən məsələn bilsinlər, təbliğ olunsun, ləvəngi ya və s. Dünyada tanınır da bizim yeməklərin hamısı xörəklərimizdən aş, dolma, yarpaq dolması, badımcan dolması, məsəl üçün bizim yeməklərdən kələm dolmasıdır, müəyyən yemək küşvərədir. Çox yaxşı təbliğ olunur. Daha da böyük genişləndirilsin. Başqa tanımayan devlətlərdə, ölkələrdə daha da kulinariyamız genişləndirilsin.
Şəkin özünün ən çox bitkisi məşhurdur. Mən deyərdim ki, təkcə Azərbaycanda yox, bütün dünyada məşhurdur. Bundan başqa da Şəkinin şirniyyatı daha çox Respublikada, demək olar Azərbaycanda şirniyyat istehsalında Şəki öndə gedən rayonlardan biridir. İstəyərdim ki, Azərbaycan restoranları, Azərbaycanın mətbəxi bütün dünyada tanınsın, açılsın. Bütün xarici ölkələrdə Azərbaycan restoranları açılsın, Azərbaycanın milli xörəkləri, milli şirniyyatları bütün dünyada tanınsın. Biz de istəyərdik ki, bizim mətbəximizin zənginliyi bütün dünya ölkələrində tanınsın, hər yerdə məşhur olsun. Gözəl bitilərimiz var, ləkəvaflarımız var, şəkər halvamız çox superdir, yaxşıdır, dünya üzrə tanınmışdır. Şəki şirniyyatı mən deyərəm ki, Azərbaycan süfrəsinin bəzəyidir. Şəki halvası, Şəki paxlavası, şəkər buramız, qoğallarımız ən gözəl nümunədir. Geniş keşiddə, yəni cürbəcür bu ləzziz xörəkləri qoy dünyanın hər yerindən gələn turistlər dadsın. Bayram günlərində əhaliyə verilən istirahət müddəti onların vaxtlarını daha səmərəli keçirməsinə imkan verir. Bəs görəsən, istirahət üçün ayrılan vaxt bölgə sakinlərinə kifayət edir? İstirahət günlərinin çox olması yaxşıdır. Çünki cəmiyyət həm Respublikadan kənara da çıxıb istirahət etməyə vaxt tapır. Respublika daxilində də turist bazaları var, orada da istirahət edə bilərlər. Normal hesablayıram, yaxşıdır. Noruza yaxın insanda o, yazın gəlişinə əlaqədar bir istirahət eləmək yaxşıdır. Çünki həm sağlamlığa xeyri var, həm də ki, beynə xeyri var. Məncə bəsdir, vaxt istəyən vaxt tapa bilir. Kifayət qədər. Sadəcə olaraq istək lazımdır, gedib reallaşdırırsan istəyir. Vaxt kifayət qədər, bayramlar bəsdir. Ondan artıq lazımdır. 4-5 gün yox. İstirahət olar bir gün uzaq başı, 2 gün. 5-6 gün kifayət edir bizə. Olsa daha yaxşı istirahət edərik. Artırılmasına heç bir ehtiyac yoxdur, onsuz da çoxdur. Ondan artıq olsa nə qədər 15 gün bayram olmayacaq ki. Nə qədər çox istirahət eləsə, evin işi qutarmır da. Bütün gün evdə, onu elə, bunu elə, məsələn, uşaqların qayğısına qal. 5 gün olsa, bəlkə hə, 2 gün özümüzü istirahət eləyək, bir 3 günümüzdə onlara sərf eləyək. Belə baxanda kifayət etmir, çünki təkcə elə olduğumuz şəhərdə keçirmirik ki, günlərimizi. Harasa gedirik, kəndi gedirik, hansı rayona gedirik. Elə bir gün yol, 32 gün orada dincələ bilsən ya dincələ bilmirsən, qayda gəlirsən. Heç olmasa bir 10 gün olsa yaxşıdır. Vaxt qazdır, maksimum 7 gün, məsələn, Novruzda ayın 19-unun da yarım gün işləmiş səfərimizə. 20-sindən hesablasaq 27-sinə kimi. O da 6 bazara düşəndə bir gün elə sevinir ki, artıq bir gün artıq vaxtımız var. Əlbəttə ki, çox olsa daha yaxşı olar. Bayram günlərində dövlət tərəfindən əhaliyə verilən bu bayram istirahət günləri adətən mənə baxanda kifayət edir. Bu günlərdə həm yaxşı istirahət eləmək olur, həm qonaq gedmək olur, həm müəyyən tədbirlərə qatılmaq olur. Məni bu 3-4 gün verilən bu istirahət günləri qane edir. Qarşıda Novruz bayramı gəlir, onda da bizə istirahət günləri veriləcək. Yəni, tam məni qane edir. Bugün bayramlarda verilən istirahət günləri yetərincədir. Yəni, bu müddətdə dincəlməyə kifayət qədər vaxt var. Kifayət edir, hələ çoxdur. Hələ bizə mümkün qədər olaraq çoxdur. 10 gün olsa bəs eləyək. O dövrlərə baxanda yaxşı dindir, əməlli başlı verirlər istirahət günləri. Yəni, sabit dövrlə az idi, indi daha bir həftə, 5 gün verirlər. Sakinlərin əksəriyyəti istirahət günlərinin onlara kifayət etdiyini deyir. Digər mövzuya gəldikdə isə, müsahiblərə görə milli kulinariyamız dünyada təbliğ olunur. Amma onlar bu işin hələ ki yetərli olmadığını düşünür və daha da gücləndirilməsini istəyirlər. Regionun cavabı bugün işini başa vurdu. Bizi izləyin.